Qış mövsümü yaxınlaşdıqca süfrələrimizə bəzə, yeməklərimizə dad verən turşu məhsullarından istifadənin də vaxtı gəlib çatıb. Ancaq turşu məhsulları yeməklərimizə dad qatmaqla, iştahımızı artırmaqla bərabər həm də bəzi zərərli xüsusiyyətlərə malikdir. İndi bu fəsildə məsələn kividən eləmişik. Armuddan, xiyardan, pomidordan eləmişik. Ola bilər meyvə tərəvəz yaxşı yuyulmayıb, nəyəsə görəsə. Uşaq zəhərlənir, ya böyüklər, məsələn, ailədə zəhərlənir, o yuyulmamaz şey, bank, ya banka özü tam yuyulmayıb, ondan da ola bilər. İyi də verə bilər, o şorabanın bir cür iyi var da, hiss eləyirsən, bu köynə olur. İstifadə eləməyəsən gərək. Zəhərlənməyə səbəb ola bilər. Mağazadan alanda tarixinə baxmaq lazımdır. Uksus sirkə yox, özümüz sinə yemək üçün. Onun ağzı açan kimi bilirsən, onda nə var? Bilməlisən, ağzı açan. Niyə o lillənir? Suyu niyə lillənir? Ya qapağı boş qalır, yaxşı sıxılmır, necəsə olur da, indi maşını pis olur, sıxmır. Necə o bağlanır ki, pis qalır ki, o belə zəhərlənmə verir da. Yel çəkir. Belə bir ki, yel çəkəndən sonra o qızqırır da içəridə. Şoraba məlum olur da, bu yiyəndə nə dad verir. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov bildirir ki, insanların turşulara tələbatının artdığını görən bir sıra işbazlar onu necə və harada gəldi açıq şəkildə satırlar. Bu turşuların hazırlanma şəraitinin hansı vəziyyətdə olması, hazırlayan şəxsin standartlardan xəbərdar olub-olmadığı isə bilinmir. Açıq şəkildə yol kənarında və bazarlarda satılan turşuların əksəriyyəti lazımi analizlərdən keçmədiyindən zəhərlənmələrə və digər həyatı təhlükələrə səbəb ola bilər. Məlumdur ki, torpaq bütün qidaların, bütün nemətlərin mənbəyi olduğu kimi eləcə də təhlükəli bakteriyaların mənbəyidir. Bir çox kənd təsərrüfatı məhsulları torpaqla təmasda olur və torpaqdan təhlükəli həmin bakteriyalar götürür. Həmin pomidorlar, xiyarlar və badımcanlar və s. torpaqdan götürdüyü o bakteriyalar bəzi özü ilə daşıyır və sterilizədə primitiv şəkildə ev şəraitində hazırlanan turşularda sterilizədə ölmür. Və yüksək temperaturda ölməyən bakteriyalar var və belə ilə onlar keçir turşulara və insan həyatı üçün təhlükə yaradır. Turşuları alüminium, plastik qablarda saxlamaq olmaz. Ancaq çox təəssüf ki, əksər yerlərdə turşular həm plastik qablarda satılır, hətta bəzən o plastik qabların mənşəyi belə məlum olmur. Kustarını əl üsulu hazırlayan turşular plastik qablarda yerləşdirilir, uzun müddət lazımsız şəraitdə saxlayırlar. Lazım olan temperatur və şərait olmamaz şərtilə və yaxud da onu yaxşı bağlanılmır ağzı, yəni onun səbəbindən turşular zəhərlənmə qeydə alınır. Amma bu illəri demək olar ki, son 10 ay ərzində turşuların zəhərlənmə qeydə alınmıb. Amma onu da qeydə eləmək istəyirəm ki, ötən il 2 hadisə qeydə alınıb turşuların zəhərlənmə halları. Bu o demək deyil ki, bu illəri yoxdur, yəni olmaya bilə. Bu əhali özü buna diqqət eləməlidir. Turşu bağlayarkən içərisinə qıcqırmasın, atmasın, xarab olmasın və uzun müddət qalsın deyə müxtəlif dərman və ya kimyəvi maddələr tökürlər. Ev şəraitində çoxu götürür aspirin dərman qoyur ki, güya bu atmasın. Açıb yeyəndən sonra həmin bu prosesdən zəhərlənmələr baş verir. Həm də ki, bunları sərin yerdə saxlamaq lazımdır. Əgər günəşin qabağındadırsa, o da məsəl üçün zəhərlənmə verə bilər. Atababadan görmüşük ki, əvvəl bankalarda hər şey şüşə bankalarda hazırlanırdı. İndi bu plastik qablar çıxıb, xanımlar özün əziyyətə salmırlarsa, plastik qablarda bunları istifadə edirlər. Ona görə də bunun axırıda piç nəticələr verə bilir. Görünür, turşulardan istifadə edərkən iştahımızdan əvvəl səhhətimiz bizə maraqlı olmalıdır. Çünki mənşəyini bilmədiyimiz turşular yediyimizi burnumuzdan gətirə bilər.